ki, məclaf inanmışam. Sizin acığınıza heykili köçən deyiləm. Xoşunuz gəlmirsə özünə öz köçü. Əşi, gedirsən get, getmirsən getmə. Mənə də daxil et. Size deyim ki, ben hiç neye kalacağız hastayım. Adınız necə oldu? Şafiqa. Soyadınız? Bakıxanova. Sen de senin keşmişini öğrenemem sonra. Halal olsun. Ama bir sualım var. Şerefine göre her şeyi itirenden ne istemiyorsan? Sen bunu başa çevirmezsin. Namına ölməyə bacarmayan insan yalnız şərəfsizliyə layiqdir.